Gətirirlər dünyaya, atırlar küçələrə, sonra da yazıq uşaqlar Zeynəb kimi çıxıb uşaq axtarır. Zeynəb babasının və nənəsinin qəyyumluğunda himayəsindədir. Rəsmi şəkildə mən dəvət edirəm Zeynəbimi bura. Zeynəb atası Eşqini, babası Abbası, nənəsi Zeynəbi axtarır. Soyadlar bilinmir. Dünəndən Zeynəbin anasının adı nədir? Doğma. Dünəndən Elfira ilə əlaqə qurmağa çalışırıq ki, ay zalımın qızı, ay sənin başına daş düşməsin. Ay sənin kimi analara Allah övlad bəxş etməsin. Bu kişinin kimliyini denə, bu kişinin soyadını denə, bu kişinin harda olduğunu denən ki, bu kişini tapaq. Sənin ərə dəyişdiyin uşağı ata ilə görüşdürək. Amma çox təəssüf ki, həmən o Elfira zəng edir, həyat yoldaşı götürür telefonu. Bəli, yoxdur. Abala, sizin həqiqətən bir mərhəmət hissi, bir insanlıq, bir vicdan. Ümumiyyətlə, bunlar haqqında bilginiz varmı, məlumatınız varmı? 10 yaşlı bir körpə atasını axtarır. Ümumiyyətlə, mən deyim, biləsiniz, kişi və ya qadın, əgər canından olan can parçasından sizə görə, yəni ərə və ya arvada görə imtina edirsə, o adam sizi bir manata satacaq. Bunu biləsiniz. Çünki həyatda övladdan əziz heç nə yoxdur. Övladdan əziz heç nə yoxdur. Görürsünüz ananı, 31 yaşlı uşağına pul göndərir Türkiyədən, Tahirin anası. 29 yaşlı oğlana pul göndərir, halbuki onlar ana saxlamalıdır. O qadın Tahiri və ya digər qardaşını saxlamamalıdır. Amma siz baxın, çünki o anadır, onun analıq hissi var. Amma bir qadın, özə qız uşağına, bu bir oğlan olsaydı mən susardım. Qız uşağını qoyub kişiyə gedirsə, ərə gedirsə, mən o qadından yol belə getmərəm, əlindən su da alıb içmərəm, zəhər hesab edərəm. Və ya kişi... Uşa, mən həmişə deyirsiniz ki, özündən yenə misal çəkdi. Kimdən misal çəkəcəmi? Kimdən? İlahədən misal çəkəcəm, dünənləri, nə bilim nə, kimdən? Özümdən misal çəkirəm də. 38 yaşında xərçən xəstəliyindən dünyasını dəyişən 3 uşağı kimsəsiz, anasız qalan, belə deyək. Bacım Qərənfilin həyat yoldaşı kürəkənimiz qızını... Ərə verməyənə qədər, övladlarını bir tərəfə çıxartmayana qədər ailə qurmadı. Ailəmiz, atam, anam, atası, anası, bacıları hamısı gedirdi, ağlayırdılar ki, balacanın 13-11 idi ya, 13 idi, unutdum, Bəxtiyarın yaşı var idi. O balaca bacı, Gülnar, o qardaşlarının paltarını yuya-yuya böyüdü. Yalvarırdıq ki, bu sizə yemək pişirsin, bu uşaqlara... Deyirdi ki, mənim qızım var. Ata deyirdi, mənim qızım var. Nə oldu? İndi ay kişi, ay o Zeynəbin anasını alan. Sən dünənləri Zeynəbi burada izləyəndə ürəyin ağrımadı mı? Hə? Ağrımadı mı ürəyin? Əgər bir qadın uşağını kişiyə dəyişirsə, əmin ol, sabah səni də yarı yolda qoyacaqdır. Və ya səndən doğulan körpələri yarı yolda qoyacaqdır. Belə şeylərə dəyər verin, qiymət verin. Anasını, atasını saymayan, ananın, atanın üzünə ağ olan, zəhmət çəkən analara, atalara əziyyət verən övladlardan sizə dost olmaz. Balasını atan anadan sizə rəfiqə olmaz. Yar olmaz, yoldaş olmaz, ömür gün yoldaşı olmaz və ya... Balasını qoyub bir qadına qoşulub qaçan belə
Qoşulub qaçan kişidən sənə ər olmaz, yol yoldaşı olmaz, ömür gün yoldaşı olmaz, sevgili sirdaş olmaz.